Rəşad Dağlı mövzusu son günlərin gündəmidir. Rəşad Dağlı müasir meyxananın sütunudur. Möhtəşəm şairdir, möhtəşəm sənətkardır öz sənətində və öz sənətini də meyxana sənətində də meyxana sənətini narkomaniya ilə mübarizə üçün silah kimi də istifadə eləyirdi. Amma bu, təəssüf ki, son günlər baş verən həqiqəti dəyişmir. Bu qətl hadisəsini dəyişmir. Bəli. Rəşad Dağlının iki balası var. O günü Instagram səhifəsinə baxırdım. Övladlarına necə qayğı göstərir, necə yaxşı atalıq eləyir. Allah kömək olsun, Allah ailəsinə səbir versin, özünə səbir versin. Səbir versin. Və dünyasını dəyişən şəxsin də ailəsinə səbir diləyirik. Deyiləcək başqa bir söz yoxdur. Media nümayəndələrinə özümüzü tuturuq. İstintak gedir. Hər ağlınıza gələni, hər klaviaturanıza gələni, hər qələminizə gələni yazmaq olmaz. İstintak gedir. Və sizin yazdığınız hər bir xəbər, dezinformasiyalar istintak prosesinə mane olur. Dünən xəbər çıxmışdı ki, güya ailələr arasında da nifaq yaradır. Dünən xəbər çıxıb. Güya Rəşad Dağlıya təcridxanada xəsarət yetirilib. Sonra Daxili İşlər Nazirliyinə məlumat verilir ki, bu xəbər yalandır. Bax, bu dezinformasiyanı niyə yazırsınız? Çünki like çox gəlsin deyə. Bu qədər sadə bir cavab var və bu bizim o like-ın nə qədər çoxluğu bizim insanlığımızın nə qədər azlığından xəbər verir. Siz like çox yığasız deyə, hansı ailənin, təsəvvür edirsən Rəşad Dağlının ailəsində o xəbəri oxuyanda hansı vəziyyətə, hansı hallara Sonra dünən bir dənə də xəbər çıxdı. TikTokda dələduzlar peyda olub, Rəşad Dağlı üçün pul yığıb göndərirlər. Hara, niyə? Rəşad Dağlı özü könüllü şəkildə təslim olub. O pula ehtiyacı var, yoxsa yox? Bəli, yoxdur bu dəqiqə o pula ehtiyacı. Təcridxanadadır, istintak prosesi gedir. Yəqin ki, 4 aydan sonra həbs qətimkan tədbiri seçilib 4 aylıq Rəşad Dağlıya. Bu 4 ay bitəndən sonra məhkəmə olacaq, məhkəmədən sonra qərar veriləcək. Yəni, insan şüurlu şəkildə gedib təslim olub, öz cəzasını çəkməyə razıdır. Bu, bax, bu provokasiyalar var, ha? Yaydığınız yalan məlumatlar, dələduzluqlar və s. Bu istintaqa mane olur. Siz yaxşılıq eləmirsiniz. Siz pisliyə eləyirsiniz. Elə Rəşad Dağlıya da digər həyatını itirən şəxsə və onun ailəsinə də. Nifaq salmaq olmaz. Ailələrə. İndiki mövzumuz isə Baləlidəndir. Baləli... Təbii ki, Rəşad Dağlının ən yaxın dostlarındandır. Sevənləri də, dostları da. Bəli, mən izləmişdim. Baləli həmişə onu belə deyək də, çox istəyib, yanında olan dostlarındandır. Elə indi də onun olan sevgisini bir meyxana deyirlər. Dəyişmədi də bu səhvləmdən. Bəli, dəyişmədi və dəyişmə zamanı Bələli ağlayır. İzləyək, sonra qısa şərh verəcəyik. Baləli də çox istedadlı şairlərdəndir, meyxanaçılardandır. Salamlayırıq şəxsən tanıdığım üçün əminliklə deyirəm ki, Baləli o gözyaşlarını səmimi olaraq ürəkdən axıdıb və orada tək Baləli yox, Ruslan Müşfiqabadlı da, digər meyxana ustası da gözyaşı axıdır. Allah səbir versin. Hər kəsə, hər ailələrinə, dostlarına səbir versin, hər iki tərəfin. Və sadəcə bir məqamı yenə xüsusi olaraq qeyd etmək istəyirəm ki, sevindirici məqam odur ki, meyxanaçılar öz sənətlərini narkomaniya ilə mübarizəyə çeviriblər. Onlar da narkomaniyaya yox deyirlər, narkotacirlərə yox deyirlər.